Salam hörmətli kanalın izləyiciləri. Günün sonu veriliş efirdədir. Sizinlə mən aparatınız Xəyal Əzizovdur. Bugün studiyamızın qonağı iqtisadçı ekspert Vəkillər Kollegiyasının üzvü Əkrəm Əsənovdur. Biz Əkrəm bəy ilə son zamanlar Azərbaycan bankları ətrafında, xüsusilə də Beynəlxalq Bank ətrafında baş verən məsələləri müzakirə edəcəyik. Əkrəm bəy, salamlayıram. Siz studiyamıza xoş gəlmisiniz. Salam. Əkrəm bəy, yəqin xəbərdarsınız Beynəlxalq Bankın ətrafında baş verən son müzakirələr. Yəni Beynəlxalq Bank New York məhkəməsinə müraciət edib. Bunu istəyirdi, yəni ki bu mövzu ilə bağlı müxtəlif yəni söhbətlər var. Konkret yəni nə deyib, yəni ki nə istəyir, yəni bankın istəyi nədir? Yəni bir ilk öncə ona istəyirdi münasibət bildirəsiniz. Mən kaşıyacağam ki çox sadə dildə izah edeyim ki, yəni bütün verilişə baxanlara aydın olsun. Beynəlxalq Bank ötən ili 1 milyard 740 milyon ziyanla qutarıb. Yəni dollarla sayanda 1 milyard dollar. Yəni 1 milyard dolları yoxdur. Buna görə də borclarını verə bilmir. Yəni ki, adi haldır da, əgər sənin əmlakın azdırsa, borcun isə daha çoxdursa, deməli sən öz borclarını ödəyə bilmirsən. Təxmini məndə olan məlumata görə Beynəlxalq Bankın cəmi aktivləri bir 14 milyarddır. Amma dediyim kimi də borcu ondan da çoxdur. Yəni ki, borcu ondan çox oldu. 14 milyarddan çox da borcu. Bu aktivlər harda saxlanır? Azərbaycanda? Yəni bir qismi Azərbaycanda saxlanır, bir qismi əlbəttə ki Azərbaycanda deyil, xaricdədir. Yəni aktiv dedikdə anca pul deyil ha. Yəni əmlak, avtomobil, bina, yəni bunlar hamısı bir yerdədir. Bunu belə deyək də biz məsələn də ictimaiyyət nümayəndələri, jurnalistlər biz bunu bilə bilərik məsələn 14 milyardı var. Yəni bu cəmiyyətə açıq informasiyadır yoxsa bu açıq olmalıdır? Olmalıdır. Sadəcə Beynəlxalq Bank hər rübdə bir dəfə maliyyə hesabatını açıqlamalıdır. İldə bir dəfə isə geniş açıqlamalıdır. Son maliyyə hesabatını Beynəlxalq Bank açıqlayıb ötən ilin 6 ay haqqında. Yəni amma ki ötən ilin tutağım ki 9 ay haqqında, 12 ay haqqında və bu ayın da 3 ayı ərzində nə baş verib? Beynəlxalq Bank bu məlumatları gizlədir. Yəni bunun özü qanun pozuntusudur və mən dəfələrlə 3-4 ildir ki bu barədə deyirəm ki Beynəlxalq Bank gizlədir. Dəlik etmir. Bu öz yerində. Deməli bunun aktivləri kifayət etmir ki bütün borclarını versin. Yəni arada 1 milyard yoxdur. Və buna görə də əgər bu dəqiqə Beynəlxalq Banka kənardan dəstək olmazsa müflisdir. Yəni bağlanmalıdır. Və təbii ki kimlərsə orada pullarını itirəcək vətəndaşlardan başqa. Çünki mən istəyirəm hamı da bilsin ki Beynəlxalq Bankın səhmlərinin 95% dövlətimizdədir. Bizdə də qanunda belə bir tələb var ki əgər dövlətin bankda payı 50%-dən çoxdursa, dövlət həmin banka pullarını etibar etmiş vətəndaşlar qarşısında cavab verdi. Yəni, vətəndaşlar qorxmasın bundan. Yəni, vətəndaşların borcunu hər bir halda dövlətimiz qaytarmalıdır. Amma Beynəlxalq Bankın əsas borcu ümumiyyətlə vətəndaşlara deyil. Borcu, misal üçün, elə təkcə Azərbaycanın neft fonduna 1 milyard dollar borcu var. Xarici borcuları var. Və buna görə də dövlət bankı müflis elan etmək istəmədiyi üçün faktiki nə baş verir? Dövlət bu günləri Beynəlxalq Banka 3 milyard 337 milyon dolları bağışlayır. Sadəcə bağışlayır. Necə bağışlayır? Onun borclu olduğu xarici kreditorlara deyir ki, o borcu gəlin, mən öz üzərimə keçirim. Bundan bağlı da məndə olan məlumata görə sabah Londonda, yəni ayın 23-də Londonda həmin o xarici kreditorlar ilə görüş keçiriləcək.
Hansıların ki Beynəlxalq Bankda 2 milyard 337 milyon dollar pulu var. Yəni mən qeyd etdim ki 1 milyard elə bizim öz neft fondumuzdur. Yəni neft fonduna məsələ aydındır da onun Beynəlxalq Bankda olan pulu batdı sadəcə. Bundan qutardı. Həmin o 2 milyard 337 milyon vəsaiti olan həmin o xarici banklarla Londonda dövlətimiz razılığa gələcək ki, o borclar dövlətin üzərində keçsin. Təbii ki, o xarici kreditorlar da buna etiraz etməyəcək. Kim istəməz ki, onun qarşısında borclu dövlət olsun, bank yox dövlət olsun. Yəni, əlbəttə deyəcəklər, hə. Sadəcə, bunun müəyyən vaxt tələb edir axı. Yəni, razılığa gəlməlidirlər, sənədləri hazırlamalıdırlar, müqavilə bağlamalıdırlar. Bu, haradasa ümumi, haradasa 1-2 ay çəkə bilər. Amma Beynəlxalq Bank artıq bugün bəzi borclarını ödəmir. Və Beynəlxalq Bankında xarici aktivləri əsasən haradadır? Amerikadadır. Bu da qorxur ki, bu razılaşma dövründə birdən xaricdə hansısa kreditor gedər buna qarşı iddia qaldırar və xaricdəki olan aktivinə həbs qoyarlar. Məhz buna görə Beynəlxalq Bank Amerika Birləşmiş Ştatlarında olan məhkəməyə belə bir müraciət etdi ki, hələlik bu dövrdə ki, bizim aramızda razılaşma gedir, siz bizə qarşı iddia qaldırmayın ki, və bizim əmlakımıza həbs qoymayın. Son nəticədə nə baş verəcək indi? Həmin o borc mən dediyim kimi keçəcək dövlətin üzərinə və əgər bugün Beynəlxalq Bank zərərlə işləyən 1 milyarddır da mən dedim onun bugün zərəri. 3 milyard 337 milyon borcu dövlətin adına keçəndə nə baş verəcək? Bank əksinə çıxacaq mənfəətə. Yəni, 1 milyard getdi zərərə. 2 milyard 337 milyon mənfəət olacaq. Yəni, bağlanma əvəzinə, əksinə bankın vəziyyəti daha da yaxşılaşacaq. Təbii, indi bəziləri sual verir ki, kimin hesabına? Bizim hesabımıza. Yəni, Azərbaycan xalqı hesabına, neft pullarımızın hesabına, kimlərinsə oradan uğurladığı pullar qayıdacaq. Və buna görə də bank müflis olmayacaq artıq. Bəs indi bildirdiniz yəni ki, oradan uğurlanan pullar məsələsi. Yəni, ortadan belə deyək də, itən pullar var. Yəni, bank hesabat verməlidir və yaxud da hesabat verirmi ki, bax, biz bu şeylərə görə, bu məsələlərə görə biz müflis olmuşuq. Məsələn, adi bir sahibkar da nəsə müflis olanda oturur hesab kitabını eləyir ki, məsələn də mən bunu burada bunu elədim, burada onu elədim. Yoxsa ki, sadəcə olaraq müflis özünü elan edir və bundan da məsələ bitir. İndi, yəni, Beynəlxalq Bank indi özünü elan etmir də. Yəni, müflis elan etmir, üstörtlü eləyir. Yəni, faktiki belə deyək də, yəni, müflis olmalıydı əslində. Misal üçün, biz özümüz gördük ki, təkcə ötən il Azərbaycanda 11 bank bağlandı. Hamısı da özünü elan etdi də müflis. Yəni, dövlət onları xilas etmədi. Burada isə dövlət bankı olduğu üçün dövlət etdi bunu. Və mən hesab edirəm, düz etdi. Çünki dövlət bankının müflis olması panikaya aparacaqdı, dövlətimizin beynəlxalq imicinə zərər vuracaqdı və s. Yəni, fəsadları daha çox olacaqdı. Amma bu öz yerində, amma bizim də haqqımız var ki, xalq olaraq. Deyə, yaxşı, dövlət bunu xilas etdi, düz etdi ki, adımız dünyada pis çıxmasın ki, dövlət bankı xarici kreditorların pulunu vermədi. Yaxşı, biz gələk bilək bu pulları kim uğrayıb? Hara uğrayıb? Həmin şəxslər cəzalanacaqmı? Düzdür, məlumat biz hamımız yəni bilirik ki, Cahangir Hacıyev həbs olunub. Amma onun üzərinə məgər 3 milyard 337 milyon qoyulub mu? Yox. Hələ 3 milyard 337-dən başqayı, təkcə ötən il dövlətimiz bundan əlavə hələ.
Beynəlxalq Bankın 10 milyard manata yaxın problemli kreditlərini aldı. Deməli, hələ üstəlik ora əlavə 600 milyon da vəsait qoydu. Yəni, dollarla saysaq təxmini 7 milyard dollar. 3 milyarddan çox da indi. Deməli, 2 il ərzində dövlətimiz həmin banka 10 milyard dollardan çox pul qoyub. Bu bizim illik dövlət büdcəmizdir. Yəni, bu pulların axı Cahangir Hacıyeva qarşı olan ittiham 10 milyard dollar həcmində deyil. Deyil. Deməli, bu pulları uğrayan başqa şəxslər də var. Və əlbəttə, Cahangir Hacıyev tək bu qədər pulu uğraya bilməzdi deyil. Yəni, tək başına bunu edə bilməzdi və buna görə də onunla əlbir olan şəxslər və yaxud dövlət orqanları var ki, nəzarət etməliydilər. Yəni, bank nəzarəti orqanımız bizim var idi həmin devirdə. Başda Elman Rüstəmov olmaqla Mərkəzi Bank. Onun vəzifəsi ondan ibarət idi ki, gündəlik yoxlamalıydı bankı. Deməli, belə çıxır ki, ya Mərkəzi Bank da buna hansısa səbəbdən göz yumub və digər dövlət orqanları da var ki, onlar göz yumsa, onları buna görə məsuliyyətə cəlb etməlidirlər. Və mən hesab edirəm ki, bizim, yəni, ictimaiyyət olaraq vəkillər, hüquqşünaslar, ekspertlər, iqtisadçılar, kivlər, biz deməli, bəli, dövlət düz etdi ki, bunu etdi, xilas edir bankını. Amma buna görə məsul olan şəxsləri də, həmin şəxsləri də qanun qarşısında cavab verməlidir. Bir şey də var, onu da çox qısaca istəyirəm, deyim ki, hətta bu əməliyyatın özü, ki, bax, indi bunu edirlər, bankın indiki idarə heyətidir və maliyyə bazarlarına nəzarət palatası da bu əməliyyatı da çox qeyri peşəkar etdilər. Çox qeyri peşəkar. Bütün dünyaya yaydılar bunu. Və pulumuz da getdi bizim, indi pulumuz gedəcək. Və nüfuzumuz da gedir indi ki, yəni, hamının məlumatı yəqin var ki, Beynəlxalq Bankın kredit reytingini də beynəlxalq reytingə getdikləri aşağı saldı. Nə etmək lazım idi? Sadəcə həmin o xarici kreditorlarla bir-bir danışmaq lazım idi. Mən bir də deyirəm, hansı etiraz edəcəkdi heç biri? Sakitcə bunu etmək olardı, sonra da elan etmək olardı ki, bankın hazırda 2 milyarddan çox gəliri var. Yəni, bunun əvəzində çox, belə deyirəm, çox qeyri peşəkar etdilər və indi bəziləri sual verir ki, niyə bank, dövlət qurumları, palata çıxıb cavab vermirlər. Çünki, belə deyim də, başa düşürlər ki, pis iş görüblər və indi çıxıb ictimaiyyətə söz deyə bilmir, hətta yəqin ondan da ictimaiyyətimizin xəbəri var ki, qonşu, dost və qardaş ölkə olan Qazaxstanla bizim indi bundan bağlı problemlərimiz çıxır. Yəni, Qazaxstanın pensiya fondu da Beynəlxalq Banka 250 milyon vəsait qoyub. İndi onlar da qorxurlar ki, pulları batacaq, heç kəs də çıxıb onlara izahat vermir. Bax, dediniz, bura Qazaxlar vəsait qoyub, yəni, ola bilərmi ki, bu hadisə, yəni ola bilərmi ki, yəqin olacaq digər ölkələrin, digər kredit təşkilatların Azərbaycana olan inamını azaltsın və bu, yəni ki, gələcəkdə daha da problemlər yaratsın ölkə. Prinsip ki, elə Beynəlxalq Bankın kredit reytinginin aşağı salınması elə bu, o deməkdir ki, yəni bizə deyirlər ki, biz sizə daha əvvəlki kimi etimad etmirik. Halbuki, bu əməlimiz, yəni dövlətimizin bu addımı kredit reytingimizi artırmalıydı. Çünki hamı yəni görməliydi ki, dövlət öz bankının arxasında durdu. Sadəcə bunu elə bir də deyirəm, qeyri peşəkar etdilər ki, reytingimiz artmaq əvəzində getdi, düşdü və məlumat var ki, artıq ki, son günlərdə hətta vətəndaşlarımız gedirlər, Beynəlxalq Bankda olan əmanətlərini götürürlər. Bəs bu dövlətə necə, məsələn, Azərbaycan dövləti də müxtəlif qurumlara müraciət edir, kredit istəyir. Yəni, bu dövlətə də mənfi təsir edə bilərmi? Yoxsa ki, bank ayrı, dövlət ayrı?
Yox, dövlət bankıdır, istənilən aldı. Təbii ki, bunun dövlətin özünə də pis təsiri olacaq və dövlət təşkilatlarına da. Yəni, xaricdən ən böyük borcları götürən dövlət neft şirkətidir və digər şirkətlərimiz. Onlara da təbii. Ya kredit ümumiyyətlə verməyəcəklər, ya da əlbəttə ki, bəzilərinə verəcəklər, amma çox yüksək faizlərlə. Çünki kredit üzrə risk nə qədər çoxdursa və o borcu alanın kredit reytingi nə qədər aşağıdırsa, faiz dərəcəsi də bir o qədər çox olur. Yəni, bu baxımdan, belə deyim də, yəni bəli, bu Azərbaycan üçün ən azı qərb pul bazarlarında pul gəlb etməyi ağırlaşdıracaq. Bir də siz bu yaxınlarda yeni bir vəzifəyə belə deyək, təyin olundu, gəldiniz. Yəni, bank standartda bununla bağlı, yəni istəyərdik, açıqlamalar verəsiniz. Yəni, hazırda vəziyyət nə tələdir? Yəni, əmanətləri belə deyək, batmış əmanət, yəni ki, verilməyən məsələ deyən bildirilir ki, 100 mindən çox hətta insan var orada bu problemli. Hazırda o vəziyyət necədir? Yəni? Bəli, bu dəqiqə bilirsiniz ki, Azərbaycanda ondan çox bank müflis olub və hamısının da ləğv edicisi əmanətlərin sığortalanması fondu təyin olunub. Fondun da işi ondan ibarətdir ki, həmin bankın əmlaklarını çıxartsın, yəni bazarda satsın və kreditlərini də qaytarsın. Yəni, bütün o bankın əmlakını, kreditlərini pula çevirsin və o bankda pulu olanların, yəni pulu batanların, pulları qalanların, yəni onlara kreditor deyirlər, onların pullarını qaytarsın, heç olmazsa qismən qaytarsın. Çünki artıq aydındır ki, o pulların tam qaytarılmasından söhbət gedə bilməz. Çünki əgər bank müflisdirsə, bu artıq o deməkdir ki, pulunu tam şəkildə o bank qaytara bilmir. Və bütün yəni, beynəlxalq aləmdə də, xarici təcrübədə də kreditorların ümumi yığıncağı və kreditorların komitəsi deyilən bir anlayış var. Ki, yəni o bankda yəni pulu olanlar ictimai əsaslarla bir yerə toplaşırlar ki, bankı ləğv edən üzərində kontrol etsinlər. Çünki belə bir kontrol olmasa, o ləğv edici dağıdacaq oranı. Yəni, yəni olan qalan əmlakını da özünə götürəcək, ucuz qiymətə satacaq və sar. Yəni, korrupsiya üçün orada əsasdır. Və biz hələ ötən ildən etibarən, mən özüm dəfələrlə dövlət orqanlarına, maliyyə bazarlarına, nəzarət palatasına mən özüm müraciət edirdim ki, belə bir ümumi yığıncaqlar yaratmaq lazımdır, komitələr. Axır ki, yəni bizim bu sözümüzü eşitdilər bir neçə aydan sonra və bütün banklarda indi, yəni bütün bağlanan banklarda da ondan çox bankdır. Belə bir kreditorlar komitəsi təsis olunur indi. Yəni, ictimai əsaslarlandır. Sadəcə orada pulu qalanları bir geri toplayırlar. Bunun əsasnaməsini təsdiq etdilər və bank standartda yəni ləğv olunan ən iri bankdır. Yəni 1 milyard 200 milyon borcu var. 1 milyard 200 milyon. Borcun özür istəyirəm, siz indi o işin içindəsiniz. Nə qədəri belə deyək, fiziki şəxslərə, müəssisələrə, firmaya faiz etibarı ilə? Deməli, orada bizə verilən məlumata görə haradasa 45 min kreditorun pulu qalıb. Onun təxmini 1 mindən çoxu bunlar hüquqi şəxslərdir. Əksəriyyət isə fiziki şəxslərdir. Haradasa bir 40 neçə mini fiziki şəxslərdir. Amma pula gələndə fiziki şəxslərin orada qalıb təxmini cəmi 150 milyonu. Amma mən dedim, cəmi borcu isə 1 milyard 200 mindir. Yəni, qalan pul məhz hüquqi şəxslərdir ki, onların pulu qalıb orada. Və bu kreditorlar komitəsi də çağırıldı. Biz birincisi onun çağırılma qaydasına, tərkibinə etiraz etdik. Çünki biz dedik ki, onların hamısını toplamaq lazımdır. Bunlar isə öz bildiklərini ancaq ora götürdülər, saldılar. Daha doğrusu belə deyim də sizə də irilərini saldılar. Hı.
Yəni 86% pulu olanlardan ibarət bir şey yaratdılar. Və biz də yəni vətəndaşların ki orada pulları qalıb, onlar məndən xahiş etdilər ki mən də onlarla bir yerdə gedim ora. Və biz də getdik ki biz də burada iştirak etmək istəyirik. İndi yəni nə olsun ki hansı bir şirkətin orada 40 milyonu qalıb, 50 milyonu qalıb. Amma hansısa bir vətəndaşın 1000 manatı qalıb, 5000 manatı qalıb. Onun üçün bu pul da puldur. Və biz Azad Cavadovdan orada tələb etdik ki, yəni Azad Cavadov əmanətlərinin sığortalanması fondunun rəhbəridir. Hansı ki bu bankı dəğv edir. Biz dedik ki, bizi də oraya daxil edin. Və daxil etdi. Və daxil edəndən sonra orada ilk məsələlərdən bu idi ki, yəni kriptolar komitəsinin kim olacağı tədri və demək olar ki, elə hamının yəni səs vermə nəticəsində mən oldum həmin o komitənin tədri və elə ilk yəni qərarlarımızdan biri oldu ki, fond bizə tam məlumat verməlidir. Ki bu bankın şəffaf olmalıdır ki, əmlakı nədir, borcları nədir və s. biz bilək. Və elə fond məlumat verə bilərəm ki, ötən həftə bizə cavab verdi. Bütün tələb etdiyimiz yəni sənədləri verməyiblər. Yalnız cüzi bir hissəsini veriblər. Ayın 24-ü saat 3-də Kriptolar Komitəsinin növbəti iclası olacaq. Və orada biz bizə təqdim olunan bu məlumatlar əsasında da müzakirə aparacaq. Ki bundan sonra nə edəcək? Mən qısaca deyim, bu yəni verilən məlumatlar nədir? Deməli bankın 700 bu bank 740 milyondan çox kredit verib. Yəni bu dəqiqə borc, ona olan borc. Onun yalnız 5% qaytarılır. 95% oradan kredit götürənlər qaytarmırlar. Ondan başqa da onun da 60% təminatsızdır. 443 milyon kredit veriblər təminatsız. Nə girovu var, nə bir şey. Bugün adi vətəndaş banka gedir ki, 1000 manat alsın. Bank ondan girov istəyir, zamin istəyir, nə istəyir. 443 milyon kredit veriblər təminatsız. Təxmini 200 milyon da qismən təminatlıdır. Yəni, demək olar ki, biz bilmirik orada nə gəlir vəziyyət. İndi əmanətlərin sığortalanması fondundan soruşuruq ki, əmlakı nə qədərdir bankın? Real qaytarılan. Deyir, 200 milyon. 1 milyard 200 milyon borcu var, 200 milyon əmlak var. Və həmin o 200 milyonu da fond deyir ki, sizə heç nə çatmayacaq. Fonda çatacaq. Çünki mən istəyirəm, xatırladım ki, fond özü də sığortalanmış əmanətləri kompensasiya edib. Təxminən 340 milyon. Yox, 440 milyon təxmin. İndi fond deyir ki, o 200 milyon da mənimdir. Sizə heç nə verməyəcəm. İndi biz də buna görə kreditorlar komitəsi olaraq fonddan tələb edirik ki, bu bankda son 10 ildə nə qədər kreditlər verilibsə məlumat verir. Bu bankda son 10 ildə Mərkəzi Bank tərəfindən aparılan yoxlamaların sənədlərini ver. Audit yoxlamaların sənədlərini ver. Biz artıq özümüz araşdıraq ki, bankı bu günə kimlər qoyub və ilk növbədə də Mərkəzi Banka qarşı iddia verəcəyik. Başda Elman Rüstamov olmaqla ki, banka pis nəzarət olub. Və məhz o pis nəzarət nəticəsində də o pula, deməli, o banka pulunu etibar etmiş vətəndaşların və digər şəxslərin pulları dağıdılıb. Buna görə də məsuliyyət, əgər bankın deyirlər pulu yoxdursa, deməli, birincisi, həmin bankda o pulları dağıdan şəxslər cavab verməlidir bizə. Bizə gərək desinlər kimdə olar və yaxud sənədləri versinlər, biz özümüz bilək. Və buna nəzarət edən Mərkəzi Bank. Onda belə deyim də, əgər bank nəzarəti orqanı imkan veribsə ki,
bankda verdiyi kreditlerin 60% təminatsızdır, o bank nəzarəti orqanı lazım deyildi onu deyik. Yəni, belədir məsələ. Və biz buna görə, və qanun da bizə mən deyim ki, yəni birdən fikirləşirlər ki, biz nəsə belə bir qanunsuz şey deyirik. Banklar haqqında qanunda maddə var ki, əgər bank nəzarəti orqanı, bank nəzarətini həyata keçirərsən, qanunları pozubsa, vicdansız əməllərə yol veribsə, vurduğu zərərin əvəzini, yəni o zərər dəymiş şəxslər ondan tələb edə bilər. Uğurlu Əkrəm bəy, bizə ayrılan efir vaxtı burada sona etdi. Studiyamıza gəldiyinizə görə sözü təşəkkürümü bildirirəm. Sağ olun, hörmətli izləyicilər. Növbəti görüşlərə dək.